Hökumət pandemiyanı qarşısını almaq üçün iyunun 21-dən bəri ölkədə sərt karantin tətbiq edib. Toplaşmaq, icazəsiz küçəyə çıxmaq qadağandır. Maskasız gəzənlər, karantin qaydalarını pozanlarsa 200 manatdan başlayaraq cərimələnir. Fevralın sonundan Azərbaycanda ilk koronavirusa yoluxma halı aşkarlanandan bəri ölkədə yoluxanların ümumi sayı 25 mini keçib. Paytaxt Bakıda ötən gecəki kütləvi nümayiş eləcə də yüzlərlə insanın qatıldığı dəfn mərasimləri bir sual doğurur. Belə toplantılar ölkədə koronavirusla bağlı situasiyaya necə təsir edə bilər? Maska taxmadan, sosial məsafə gözləmədən. Tip professor Adil Qeybulla deyir ki, istənilən kütləvi tədbir koronavirusa yoluxmaların artmasına səbəb olur. Eləcə də son günlər baş verən kütləvi toplantılar da virusa yoluxmaları artıracaq. Bildirir ki, insanlar attıqları addımlarda ehtiyatlı olmalıdırlar. Bu insanların heysiyyat yeridir. Yəni bu qədər insanların qarşısını almaq mümkün deyil. Amma insanlar özləri başa düşməlidirlər ki, hətta bayrə çıxırlarsa belə, onlar heç olmasa karantin davranışları edir ya, heç olmasa ən az bir maska taxsınlar. Təəssüflər olsun ki, özləri bu pozurlar. Axı, Qarabağla bağlı hansısa bir etiraz mitingi, hər hansı bir deyək ki, dəstək mitingi, vətənpərvərlik ruhda olan başqa bir tədbir heç də karantin qaydalarını pozmaqla müşahidə oluna bilməz. Söhbət ondan gəlir. Bunun özü böyük bir yoluxma potensialı deməkdir. Şəhid olmuş insanların uğrunda, torpaq uğrunda etiraza qalxırıqsa, həm də bu etirazla bir-birimizi yoluxdurub daha çox itkiləri gətirib çıxara bilərik. Daxili İşlər Nazirliyi də vətəndaşlara çağırış edib ki, yoluxma riskini dəfələrlə artıran toplaşmalardan çəkinsinlər. Özünü təcrid qaydalarına riayət etsinlər. İyunun 14-də gecə saatlarında paytaxt Bakıda minlərlə insan orduya dəstək nümayişinə çıxıb. Bu nümayişləri səhərə yaxın polis su şırnağı və göz yaşardıcı qazdan istifadə edərək dağıdıb.